Arkadaşlarım, çok hörmətli direktorumuz Südaban müəllimə, değerli müəllimlerimiz, əziz şagirdler, əziz məzunlar. Siz bugün hayatınızın elə bir gününü yaşayırsınız ki, mən deyərdim, heç vaxt hayatta unutulmayan bir günü. Neçə illər keçsə belə, insan bu günü yadına salanda, bu mənalı, bu maraqlı, bu qayğılı günlərə qayıtmaq belə istəyir. Siz məzunlar, həm də bugün həyatınızda bir mərhələnin sonu, digər mərhələnin başlanıcını yaşayırsınız. Bugünün mənim də sevincimin həddi hududu yoxdur. Çünki məktəbi bitirən tələbələrin valideynləri sırasında mən də varam. Mən də valideynlər adından məktəbimizin rəhbərliyi, müəllimlər kollektivi, texniki işçilərə belə böyük minnətdarlığımı bildirirəm. Tam səmimiyyətimlə deyirəm ki, bugün qüdrətli Azərbaycan siz müəllimlərin əməyinin bəhrəsidir. Sizin yetişdirdiyiniz, öyrətdiyiniz şagirdlər bugün dövlətə, dövlətçiliyə sədaqətlə xidmət edirlər. Var olasız siz müəllimlər. Bugün son zəng çalınır. Və məktəbimizin 2022-ci il məzunları qüdrətli Azərbaycan qalib gələn ölkənin vətəndaşı Gəncə adına layiq görülərək, çevrilərək yola salınır. Mən deyərdim ki, bugün bizim gənclər arasında böyük yeri olan bugünkü şagirdlərimiz gələcəkdə inanıram ki, səsi yüksəklərdən gələn məzunlarımız olacaq. Və bizim təhsil ocağımız, sizin müəllimləriniz hər zaman sizinlə qürur duyaracaq, fəxr eləyəcək. Və bir şey də unutmayaq ki, bugün həm də elə bir günə təsadüf olunub ki, 15 iyun hər kəsin bəynində həkk olan, heç vaxt unudulmayan qurtuluş günüdür. Yəni, iki bayram elə eyni vaxtda keçirilən günə təsadüf edilir. Yəni, sizlərin də bizlərin də bayramıdır. Bayramınız mübarək olsun. Mən məzunlarımıza gələcək həyatlarında uğurlar, xalqımıza, dövlətimizə, cəmiyyətimizə yararlı, faydalı vətəndaş olmaq arzu edirəm. Hər bir məzunumuza tutduğu yolda peşəsində güc, qalibiyyət, səbir və bütün gələcəkdə rast gəldiyi sahələrdəki çətinliklərdə, bütün mərhələlərdə qələbələr arzu edirəm.